Dəyərli izləyicilərimiz, salam aleykum hərkəsə, xoş gördük hamınızı. Bugün çox gözəl bir mənzillə qarşınızdayım. Hansı ki, bu binadan mənzil təqdimat eləmişdim. Mənzilimiz satışa çıxan kimi satıldı, çox sənclər gəldi, yenə həmin binadayım. Binamız Memar Əcəmi metrosunun düz yanında yerləşir, çox gözəl bir binadır. Evromet xəstəxanasının arxasında, metronun düz yanında. Ümumiyyətlə, metro yanı 3 otaqlı Euro təmir mənzili axtaranlar bu videonun sonuna kimi izləsinlər. Videonun sonuna kimi izləməyi, mənzilimizin videosunu bəyənməyə və rəy bölməsində fikirlərinizi bölüşməyi unutmayın. Mənzilimiz çox gözəl, keyfiyyətli bir binada yerləşir və bina çox yeni bir binadır. Memar Əcəminin ən gözəl hissələrinin, ərazilərinin birində yerləşir. Qeyd edeyim ki, mənzilin gözəl super panoraması var. Hamısını sizə göstərəcəm. Mənzilin təqdimatına mənzilin mətbəxindən başladım. Mətbəxini çəkirəm. Çox geniş bir mətbəx var. Ümumi sahəsi 111 kvadrat metrdir. Mətbəxdən eyvana çıxışımız da var. Kombi sistemidir. Eyvan da çox təmirlidir. Eyvanı çəkim, sonra keçək digər otaqlarımıza. Bir də mənzilin panoramasını çəkim sizə. Bu eyvanı olan panoramadır. Bir dənə zəhmət olmasa panoramaya baxın. Yüksək bir mərtəbədə eləsində. 13 mərtəbəli binanın 12-ci mərtəbəsindədir. Üstündə də yaşayışı var. Panoramasına söz ola bilməz. Hələ mənzilimizin digər pəncərəsindən də olan panoraması da möhtəşəmdir. Bu hissəsi gördüyünüz kimi tərtəmiz. Yəni bir sözlə eyvanı tam təmirlidir. Eyvanına da söz ola bilməz. Tam təmir olunub. Mənzilə sadəcə nə lazımdır? Öz şəxsi əşyalarınızı gətirib yaşamaq. Mənzildə bütün yəni çılçıraq, pərdə, hər şey qoyulub. Deməli, mənzilimizin mətbəx hissəsini göstərirəm sizə. Mətbəxi təqdim edeyim. Gözəl bir mətbəx mebeli yığılıb. Bura bir böyük soyuduz üçün yer qoyulub. Burada paltar yansın və s. Sadəcə elektronikalar, yəni mebellər götürürsünüz, yaşayırsınız. Qapılar keyfiyyətli qapılardır. Memar Əcəmi metrosunun yanındadır. Çox keyfiyyətli bir binada. Evromet xəstəxanasının arxasında. Mənzilimiz 3 otaq 111 kvadrat metrdir. Mənzilimizin giriş hissəsini sizə təqdim edeyim. Gördüyünüz kimi bateriyaları qoyulub, kombi sistemi var. Bir sözlə, mənzil heç bir xərc tələb eləmir. Sadəcə öz şəxsi əşyalarınızı almalısınız. Bura mənzilimizin giriş hissəsi. İstirəm mənzilin giriş hissəsini də göstərim sizə. Mənzilin qapısına baxın. Girişdə belə bir pirxoş mebeli yığılıb. İçərisi də dərindir. Pirxoş mebelidir. Sağ və sol hissələrində paltarlarınızı qoya bilərsiniz. Daxil olduğunuz mənzilə döşəməsi keyfiyyətli parketdir. Bir daha qeyd edirəm. 111 kvadrat metr 3 otaqlı. Yerçəkən proyekti, yarım yerçəkən deyək, yarım yerçəkən proyekti. Mənzilimizin giriş hissəsindən başlayıram, hal-hazırda təqdim edirəm. Tavanda çəkim. Deməli, iki dənə ayrı-ayrı sanuzelləri var. Daxil olaq mənzilimizin sanuzellərinə. Duş kabin. Bəli, bunun özə bir müsbət cəhətdə ayrı-ayrı olmağı birləşdirməyib mənzilin sahibi. Gördüyünüz gibi istip oldu, onları demirəm, xırdalığa keçmirəm, yəni qranik gördüyünüz hissələrin hamısı istip oldu. Keçək mənzilimizin sanitarı qovşağına. Bura mənzilimizin sanitar qovşağıdır, burada istip oldu. 3 otaq 111 kvadrat metr. Keçək mənzilimizin otaqlarını sizə təqdim edeyim, dəyərli müştərilərimiz. 111 kvadrat metr mənzilimizin ümumi sahəsi gözəl panoramaya malikdir. Qeyd edeyim, bura mənzilimizin zal hissəsidir. Zalını sizə təqdim edirəm. Kifayət qədər yetərlidir zal üçün ölçüsü. Burada bu hissəyə mənzilimizin stol və stulları qoyulur. Burada buranın da gözəl panoraması var, onu da çəkim sizə. Panoraması superdir, həqiqətən. Çəkəcəm, digər pəncərdən çəkəcəm. Deməli, bura stol-stul qoyursunuz. Bura bir dənə televizor, divandır, başa şiqaf yıxdıra bilərsiniz və s. Tamamilə ölçüləri kifayətdir. 111 kvadrat metrdir. Qeyd edeyim ki, dəyərli müştərilərimiz, bu proyektlər sənətdə 2 yazılır. Yəni, şirkət 2 otaqlı kimi sənətdə qeyd edir, satır. Sadəcə ev sahibi 2-ni elə gözəl şəkildə bölüb ki, 3 otaqdan 1 qram fərqi yoxdur. Bütün otaqların pəncərəsi və s. Yəni, mən girdim içəri, deməsəydə elə biləcəkdim 3 otaqdır. Yəni, sadəcə sənətdə 2 otaq gedir bunlar. Yəni, kubçanı alan dəlimizdə 2 otaq qeyd olunacaq. Bura mənzilimizin kiçik otağıdır. Çıçraqları, pərdələri, hər şeyi qoyulub mənzili sadəcə əşyalarınızı gətirib yaşayırsınız. Bateriyaları və s. hamısı qoyulub. Mən istəyirəm buradan sizə panoramanı göstərim. Bir dənə zəhmət olmasa panoramasına baxın bu hissədən çəkim sizin üçün. Yəni, panorama sevənlər üçün lap ideal variantdır. İnsan var ki, panoramanı çox sevir.
bir panoraması olsun evi. Belə, bura mənzilimizin kiçik otağı idi. Spotlar, figurlar və s. evdə çox yəni, iş görüb, həddindən artıq zövqlə. Yəni. Mən düşünürəm ki, bura xüsusi bir dizayn fikri yəni, önərilib. Yəni, sadə insan belə bir fikirlər belə təmir edə bilməz. Dizaynla təmir olunub. Gözəl bir mənzildir. Burada mənzilimizin böyük valideyn yataq otağıdır. Bağlayayım, brandı ümumi çəkim. Qeyd edeyim ki, buradan da həmin eyvana çıxış var. Bəyək çıxdığım eyvana. Yataqdır, çıxdı zeyvana, çaydan, kofidən, cam, balkon yığılırsınız, panorama. 13 mərtəbəli gözəl elit bir binadır. 12-ci mərtəbəsində yerləşir, üstündə yaşayış var. Lift düz mənzilimizin qabağına çıxır. Liftlərini görsəz, super liftləri var. Təmirli, gözəl səliqəli blokları var. Gələn mənzilimizin bir dənə ümumi məlumatını verəcəm. Sonra keçəcəm mənzilimizin qiymətini də sizə qeyd edəcəm. Bir daha qeyd edirəm. Mənzilimiz Memar Əcəmidə metronun düz yanında yerləşir. Metronun mənzillərinin qiymətlərini bilirsiniz. Və Evromet xəstəxanasının arxasında elit yeni bir binadır. 13 mərtəbəli binanın 12-ci mərtəbəsindədir. 12-ci mərtəbəsində 111 kvadrat metr 3 otaqdır. 2-dən 3-ə düzəldir. Sənəddə 2 qeyd olunub, amma qanuni 3 otaqdan heç bir fərqi yoxdur. Bütün otaqların pəncərəsi var mətbəxində həmçinin. Mənzilimiz bir daha qeyd edim, 111 kvadrat metr 13-12-sində. Yəni haçarı götürüb yaşamaq istəyənlər üçün 175 min manat təklif olunur. 175 min manat mənzilimizin qiymətidir. Yəni mənzili niyə haçarı götürmək deyirəm? Yəni mənzilə heç nə ehtiyacı yoxdur. Yəni bir dənə sadəcə özəl əşyalarımız, hər şeyin qoyub mənzilin sahibi, çılçıraq, pərdə, mətbəx meybili və s. 175 min manat deyilir ilkin qiymət olaraq. Real alıcılara endirim də olacaq. Mənzil haqqında ciddi fikir olan şəxslər qeyd etdiyim nömrəni əlaqə saxlasınlar. Əziz dəyərli müştərilərimiz, bizi izlədiyiniz üçün təşəkkür edirəm. Bir daha qeyd edirəm, mənzilimiz Memar Əcəminin düz metronun yanında bir Evromet xəstəxanasının arxasındadır. Ana yola tam yaxınlığındadır, tam mərkəzdədir, tam təmiridir. 3 otaq 111 kvadrat metrdir, 13 mərtəbəli binanın 12-ci mərtəbəsində 175 min manatdır. Mənzil haqqında ciddi fikir olanlar qeyd etdiyim nömrəni əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.